var və hər komanda çıxış etdikcə artıq Qazaxıstan və Gürcüstan idmançılarının da ümidləri azalmağa başlayır. İndi isə gəlin Bolqarıstan komandasına diqqət yetirək, çox inamlı və qətiyyətli bir görkəmlə meydana çıxıblar. Bolqarıstan komandası öz kompozisiyasını başa vurdu və bu kompozisiyanın əvvəlində məşhur bəstəkar Ennio Morricone'nin Çimai musiqisinin ritmlərindən istifadə olunmuşdu. Doğrudur, sonradan bu bir qədər dəyişdi də. Bununla belə Bolqarıstan gimnastlarından bu çıxışı həqiqətən də çox pozitiv bir mühit yaradırdı. Bilirsinizmi, hər bir kompozisiya həyat eşqi gücləndirməli, tamaşaçılarda, azarkeşlərdə sabaha heç olmasa bir ümid, ən azı bir xoş ovqat yaratmalıdır. Və Bolqarıstan gimnastları da bu baxımdan öz vəzifələrinin öhdəsindən məharətlə gəldilər. Çin komandası isə 35.5 bal, bəli, bu artıq qeyd olunub. İndi Bolqarıstan komandasının çıxışından fraqmentlərin təkrarını görürsünüz. Kompozisiya çox gözəl idi, mahnını adətən yaşadılar, çox gözəl çıxış etdilər, böyük səhvlərə yol vermədilər. Düşünürəm ki, çıxış edən komandaların baxaraq keçəcəklər İtaliyanı da. Yəni, liderliyə yüksələ bilərlər. Düşünürəm. Amma müəyyən bir məqamda cüzi xətalar da var idi, hər halda bu da istisna deyil. Bəzən hətta idmançı həlqəni, yəni havadan atılan həlqəni həmin o qırmızı xəttin kənarında, yəni meydandan kənarda tuturdu. Bu qaydalara zidd deyilmi?